başlayırsa onun qadınlarının birisi beş qat təcrübəsini və hələ öz tərəfini çəkir, işarə edir. İşarə edir, heç sadəcə işarə edir. Hələ özünkü işarə edir və siz qaranlıq qalbi sayılır. Hələ özünkü işarə edir. Düz üstə qoyuruq, düz üstə qoyuruq, görünən istəyə. Sakin qoy, işarə edir, kəndi düz qoy. Gəl baxaq. Düzgün mənə tərəfsiz bir səhvə qoyur. Aha. Səhvə kənd sözü ümumidir. Doğrudur. Ölkə sözü ümumi yazır. Doğrudur. Doğrudur. Xubuz sözü. Xubuz sözü. Həm ümumi, həm xüsusi yazır. Doğrudur. Laçın sözü. Xüsusi yazırdır. Amma eyni zamanda Laçın. Hə də həm ümumidir. Həm xüsusidir. Bazar düzü. Bazar düzü nədir? Bazar düzü nəyin adıydı? O zaman nə sayılırdı? Sözü. Zəhrada 2 dənə səhv, Zəhra 5, 15 qal qazanmış oldun. İndi keçirəm, sakitə. Sakit Şuşa, xüsusi isim yazır. Doğrudur. Çevirmə tərəfə. Abşeron, ümumi yazıb xüsusi yazır. Abşeron, xüsusi idi. Mahnı, ümumi yazıb. Polat, həm ümumi, həm xüsusi. Kaçmaz, xüsusi yazır. Yaxşı, həm forma şəkli var. O zaman sən Polat sözünü ümumi isim kimi düzənləşdirə biləcəksən. Hə? Polat kimi bəkdir. Burada nədir? Ümumi. Afərin sənə. O zaman sən getdin 5 xaça 25 5 30 35 hə şöhrət və dövr 5 dənə xat seçirsiniz və ümumi xüsusi xüsusi ümumi isimləri seçirsiniz. Xatlar açıq şəkildə verin. Şöhrət və dövr